Azad Azərbaycandasınız, ATV kanalına baxırsınız. Beş gəlin başladı. Həm də çox fərqli. Mən bilmirəm, bugün nələr olacaq, necə olacaq. Hamısını birazdan görəcəksiniz. Qızları bir daha sizə təqdim edim. Nuray, Nəzrin, Qaziantepdən qatılan. Amma bir dənə də hələ paxlavanın dadına baxmadıq. Bizim Aliyana qızımız. Həmişə nə haqda fikirləşir, heç özü də bilmir, bu bizim Aysel qızımızdır. Pozitiv və aktiv olan və həmişə də mübahisəyə elə ortadan və yaxud da əvvəldən qoşulan bizim Səadət. Qalmaqalsız ötüşməyən 5 gəlində bu dəfə də mübahisə düşdü. Bir dinləmə qabiliyyəti olsun, sən danışarsın, mən səndə olsun, anlama qabiliyyəti. Mətbəxtə əlindən heç nə gəlməyən iştirakçı kimdir? Sənin bugünkü xörəyin oldu heç nə. Qaynananın qızlara sərt iradları. Hürə eləmişdin, ay qızım, o küreydi. Birazdan... Qızım, niyə ağlayırsan? Biraz da yoxusaklaşdım, yəni heyecandan oldu bu hataları. 5 gəlində. Bizim verilişimizin baş sponsoru isə Patron günə baxan tumlarıdır və bizim qızlar cehiz uğrunda yarışır. Cehizimiz bizim ev Mebel şəhərindən. Buradan hər bir kəsi salamlayıram. Karaca paylaşacağımız çox şey var deyir və hər iki qızımızı birinci, ikinci yerin qalibini sevindirir. Amma arada olur ki, biz qızlar üçün əyləncə də təşkil edirik, hansısa bir yarış təşkil edirik. Onun qalibinə də bəzən olur ki, bir Karacadan kiçik hədiyə veririk və digər sponsorlarımızı da buradan salamlayıram. İlk qonaqlığımız Nuraygildə oldu. Nə baş verdi Nuraygildə? Necə keçdi, Səadət? Necə oldu? Nuraygildə qarşılamağı o qədər çox xoşuma gəlmədi. Yəni, normal gördüm qarşılamanı. Çünki çox yorğun idi, yəni tələsik oldu. Heç bir, yəni, vaxt olmadı ki, deyək, keçin, orada oturun. Əsil? Qonaqlamağı normal, belə qiymətə görə masası sadə idi. Bir də ki, ləkə var idi qaşığında, bir də bakalında. Alina necə idi? Mən Nuray'ın qarşılamasını güzəl buldum. Mutluydu, yəni çox belə insan heyecanına elə ayağına ulaşır, öyle bir şey görmədim Nuray'da. Çox maraqlı bir məqam var idi. Məhz Nuraygildə baş verib. Alina onu daha yaxşı danışa bilər. Alina gülür, elə bir onun yerinə mən danışacağım. Bana dedi ki, Səadət. Səadət dedi. Evet, Səadət söyledi. Biz ilk villa çekiminde Nuray'ı sevmedik. Yani bize havalı davrandı dedi. Sevmediğimiz içinlere gelin, hani biz gruplaşma kuralım. Birbirimize 5 verelim, Nuray'ı aramızdan yitelim. Yani biz finale çıkalım dediler. Buyur. Yarın biz sana geleceğiz, sen ikinci yarışmacısın. Ondan sonra böyle birbirimize devam edeceğiz. Böyle bir anlaşma yapalım dedi. Ben kabul etmedim. Hatta Nuray dedi ki, gruplaşma kuruyorlar. Hayır Nuray dedim, geçen programı yapmıyorum. Haftanın sonuna verdiğim puan da belli olacak dedim. Yaptığım yorum da dedim belli olacak. Kimse, yani o tekliflerini kabul etmedim. Aha, sen dedin ki, ben karışmıram. Evet, evet. Ama istemedim. O sözü diyende siz güldünüz. Ne reaksiyon vermiş? Dedi, razıyam. Üstüye kadar yani gelirdi. Hem de ki, Ayna deyir ki, güya mən villada, burada villada demiş, həm də sənə sözü. Ondan qabaqda bir başqa söz deyirdi, yəni eşitdi. Nuraygildə çox deyirdi. Güya mən Nuray. Öncə bir bunu tartış, sonra onu atlarsın. Sən danışanda mən sustum, indi mən danışanda. Məkan vacib deyil qızlar. O söz deyilib, deyilmiyib siz ondan qalın. Qaldı ki, qruplaşmağa demişəm, çox düz eləmişəm. Sənin öz fikrim var, mənim öz fikrim var. Ağlım var, qruplaşma. Üçkəyə qədər də sən məndən gəldin. Qruplaşmıyorum ki, Siz danışanda mən sizə hörməsizliyə eləmirəm. Mən danışanda siz də mənə hörməsizliyə eləməyin, xaric olmaq. Konuş bakalım mənə. Yalanlarını uydur bakalım. Ben Elnara ile mesajlarım da var. Kulaz, demişim gruplaşmak, gruplaşmak demişim. Hadi demişim, ecib eləmişim, demişim. Herkes kendisiyle deyirəm de, demişim. Demeyecektin o zaman, demeyecektin ya. Yo, demişim, sen niye benimle gruplaşırsan? Demeyecektin, gruplaşmadım ki, benim verdiğim puan verir. Yok, ben demişim, kulaz, ben demişim, ben demişim. Kendi kendini suçlarla çalışma. Görsün, ben ona hörmətsizliyi, sizin... Bir dinləmə qabiliyyətin olsun. Ben gruplaşsam böyle, bak oradaki o puanı... Kulaz, dinləmə qabiliyyətin olsun, sen danışanda mənim. Asıl sende olsun, anlama qabiliyyəti. Əgər Səadət demişsə qruplaşaq, əgər sevməyəcəkdirsə, orada deyərdin ki, məndən əcəcəyim, dedim zaten. Demədin, haçan dedin, haçan dedin. Hayır, ben haçan dedin. Herkes elə hak etdiyi puanı alsın dedin. Canım benim, bağladıq. Bağladıq. Eşitdik, nöqtəmizi qoyduq. İkinci Alina Gildə olduq. Alina Gildə vəziyyət necə idi? Qızlar, buyurun açıqlayın fikrinizi.
işte. Ali ilə çox bəyəndim şəxsən. Yəni hətta 2 dəqiqədən bir gedib gəlirdi, su lazımdı, çay lazımdı. Əyləşin, yeriniz rahatdır falan. Bircə qarşılamağından deyirsən, yoxsa imomis? Yox, qarşılamanı deyirəm. Hə, qarşılama. Ancaq qarşılama, bəli. Necə qarşıladı Aysel sizi? Məncə də qarşılamağı yaxşı idi. Yaxşı idi. Təşəkkür edərim, sağ olun. Aysel normal qəbul yaxşı idi. Yaxşı idi. Yeməkləri necə idi? Yeməkləri bir Yeməkləri əti duzlu idi. Aha. Amma badımcan. Hə, badımcan nə? Yaxşı idi, xoşbəxtdim. Çox qəribə bir fikir var burada. Sonra da deyirsiniz ki, qruplaşma olmayıb. Əməlli başda qruplaşma olub. Alenanın neçə yeməyini bəyəndiniz? İki masaya iki təam gətirdi. Evet. Biri patlıcan kebabı. Badımcan kebabı, birisi də bizim doğanı xatırladan yayla şorbasıydı. Onu bəyəndim. Biraz ətini bəyənmədim. Mən dəhşətə gəlirəm. Çünki çox fərqli-fərqli. Sonra deməyin ki, qruplaşma olmayıb. Qiymətlərinizdən, verdiyiniz ballardan çox şey asılıdır. Birazdan hamısını görəcəksiniz. Alenanın mətbəxini də qoyduq kənara. Üçüncü getdiyimiz xanım, qızımız bizim Aysel oldu. Aysel necə idi? Necə qarşıladı sizi? Aysel, mən çox uykulu, hərsiz, yorğun buldum. Ən azından misafirlər qarşılayarkən, hani zorla da olsa belə gülümsəyə bilirdi böyle. Aha, bir kəlmə. Yorğun. Yorğun. Amma normal qarşıladı yəni belə. Elmə xanım, bu üç, daha doğrusu beş qızdan daha çox kimi bəyəndiniz onun sizi qarşılamasını? Nuray'ı. Nuray'ı. Nuray'ı bəyəndim. Ən azından Nuray fikirləşmişdi. Qarşılamaq haqqında, o öz, hətta bir mahnı tapmışdı özü üçün, bəyəndim, yaxşı idi. Ən çox kimi bəyənmədiniz? Ayseli bəyənmədim, Nəzrini bəyənmədim. Qarşılanmadan gedir söhbət. Bəli, yalnız qarşılamadan bəyənmədim. Həyəcan var? Çox. Mən çox həyəcanlıyam. Çox həyəcanlısınız. Buradakı qiymətlər sizin qəlbinizdən gələn qiymətlərdir. Əslində rəqabət varsa, qiymətlər də aşağı olacaq. Son qərar isə Elmira xanım verəcək. Bugün kim ilk yaylığı qazanacaq və lövhə də yanınızda gedib acıq verə-verə o yaylığı öz şəklinizin yanından asacaqsınız. Kim olacaq? İndi birazdan bilərsiniz. Hələlik isə qiymətləri açıqlayaq. İlk iştirakçımız Nuray oldu. Aysel Nuraya neçə qiymət verib? 2. 2. Elnare, bizim aramızda yoxdur, amma yarışmada var idi əvvəl. 3 verib Elnare. Səadət, bəlkə özünü açıqlayasan neçə vermişsən? 2 bal verdim, xoşuma gələn pulov oldu. Pulova 2 qiymət verdim. Yəni, xoşuma gələn pulov oldu. Heyf o pulovdan. Bəli. Olsun, Alena verib. Vaa! Alena da 2 verib. Qarşılamasına görə və pilavına görə verdim. Ədalətli davrandığını düşünürsün. Sən ədalətli davrandığını düşünürsün. Normaldır. Beləliklə, toplam... Gör, indi mən də 2 versəydim, nə olardı? Toplam, Nuray 14 xal. 14 xal. Keçdi ikinci qıza. Növbəti qonaqlığımız Alena gildi oldu. Səadət neçə bal verib, bilirsiniz? 4 xal. Nəyinə? Nəyinə verib, indi açıqlayacaq. Onu mənə izah edəyəm. Duzlu ətinə mi verib? Nəyə verdin? Mən qarşılanmağını bəyəndim. Aha. Yəni, indi burada aramızda nəsə olsa da sözümüzü deyirəm. Qarşılanmağını bəyəndim, tez-tez gəlib soruşurdu ki, nə istəyirsiniz, nə lazımdır. Amma Nuraydan görmədim, bəli. Elnarə qızımıza 3 verib, Elnarə söz vermişdi ki, elə 3 verə-verə gedəcək. Aysel də 4 verib Alenaya. Danışılıb. Yox. Necə bilər? Hamısı danışılıb. Hayır, hayır. Yox, sən demirəm. Yox, danışılıb, danışılıb onların özü. Yəni, ballar hamısı eynidir. Onların özü. Alenanın müqayisədə mənə
fikir buladı. Olsun da bizim öz fikrimizdir. Niye 4 verdin kızımıza? Sen demirəm. Mən qarşılamağı yaxşı idi. Mən orada da vurguladım ki, mən şorba yemiyordum, şorba yedim. Yedin, ona görə. Sevindiğinden, sevincinden. Yo, bir şey var ama, çok garibədir. Nəsrin Gildən dünən çıxanda Alina dedi ki, onlar mənə 4 verir. Dedim, sən hardan bilirsən? Deyir, biz hələ 5-ə danışmışdıq. Axşam bazarı olduğundan 4 verir. Onlar mənə 5 verməliydi. Çox maraqlı məqam var. Niyə? 5-i bilirsiniz kimə verirlər? Mən məsəl üçün ideal bilirəm. Mən onun salatını da bəyəndim, aşını da. Ona görə mən bu qiyməti verdim. Bir də qarşılanmağı xoşuma gəldi. Masa isə sadə idi, mən üçün o da qanidir. Yəni, bu mənə qanidir. 5 məsələsi nə idi, Alina? Öncələdir, 5 verəlindədir. Görsən, Elmaxa. Sonra ben Aysel'e verdiğim puanı görünce dedi ki ne, biz sana 4 vermiştik, sen niye 3 verdin? Ben de o zaman oyunlarını kendilerinin yüzüne vurdum. Hani 5 vereceksin? Bes 5 vermeliydin. Yani onun karşı birbirine. Ona göre dedim ki gruplaşmanın ele hamısı içindedir. Ben burada değilim. Hiç. Beləliklə, bir daha mübahisədən unutduq kim ki mənə qiymət verib. Aysel Alenaya 4 verib, Saadət 4 verib, Nuray 1 verib. Niyə? Bilirsiniz ki, mən badımcan yemədiyimə görə yeməyin dadına baxmadım. Əti bir damcı baxdıqdan sonra şor idi, çox şor idi. Sadəcə olaraq, bir dənə şorba deyirlər də, şorbası dadını da mən orada dedim. Yəni, bizim mətbəxtdə olmadığı üçün, onun dadına da bələd olmadığım üçün və qarşılaması ilə ikisini bir yerdə uyğunlaşdırıb bir xal verdim və ədalətli də vermişəm. Nuray bir xal verib. Aha, mən anası ölmüş, yenə də həmişəki kimi yüksək bal vermişəm. Beləliklə, ümumi toplam nəticə, Alina, 16 bal. Keçdik üçüncü iştirakçımıza. Bu, qızımızın adı Aysel-dir. Aysel, Aysel, sən Alina-ya vermişsən 4, Alina sənə 3 verib. Yeməkdə bazı hatalar vardı, ona görə verdim. Yəni, adaletli davran. Nuray 2 verib. Mənə gəl ki, 2-ni çox vermişəm. Mənə ilə gəlir. Kəş 1 verərdim. Sadət, nə xoşuna gəldi ki, Elnarədə belə 4 verdin ona? Elnarədə? Aysel-də. Qarşılanmanı çox bəyəndim. Kotletdəki normal idi. Kotlet normal idi səncə? Pişirə bilməyəni normaldır. Pişirə bilməyən yəni normaldır. Bəli başlı qruplaşma gedirə burada. Sonra dilən Nuray qruplaşma. Pişirə bilməyən normaldır mənim üçün. Elnarə 3 verib, Elnarə deyib ki, mən elə hamıya 3 verəcəm. Mən də 3 verdim. Çünki mənim heç biri bəyənmədim. Mən qarşılanmanı, o da hərəkətsizliyi, bazarlığı siz görmürsünüz. Mən hər bir şeyi diqqət yetirirəm. Püre deyildi, kotlet də ki, ümumiyyətlə kotlet ilə uzaq idi. Mən də 3 bal verdim. Amma ümumi nəticə yenə də Nuraydan yüksəkdir. 15. Sonraki qonaqlığımız oldu Saadətgildə. 2 aldısan Nurayda. Aysel isə 4 verib. Mən mərciyini görə kəsmişəm bir xalam. Hər bir şey xoşuma gəldi. Qonaq qarşılamasın. Mərci bəyənmədin, yoxsa heç dadmadın? Bir damcı dadım. Ümumiyyətlə, mən mərci nə olduğunu bilmirəm. Mən başa düşdüm ki, sən ümumiyyətlə sunu yemək sevmirsən. Qızım, onun dəxmi yoxdur. Mən yeyirəm ya yemirəm. O pişir, yeməyə sən qiymət verməlisin. Mərcidən başqa hamısını bəyəndim. O qədər. Saadətə Nuray 2 verib, Aysel 4, Alina 2, mən 4 xal vermişəm. Nəsrin, 3 niyə vermişsən? Mən qarşılanmağı bəyənməmişdim, bir üstünün üstünü bəyənməmişdim. Amma yenə də ümumi nəticə, toplam nəticə yaxşıdır. Saadət də 15 xal. Nəsrin, səncə Saadət sənə neçə bal verərdi? Nəsrin, məsələn? Mənimcə 3 ya da 4. Elə 3 verib, 3 verib. Aysel də 3 bal verib. Alina neçə bal verərdi? Alina sənə 3 verib. Bəs yanında əyləşən Nuray neçə xal verərdi? Ya 2 ya 3. Nuray 1 verib.
birincisi, 4 dənə qızın evindən mən fərqli olaraq həm adi bakal üçün su qoymuşdum, həm komport üçün. Yəni mən Ayşərgildə, Saadətgildə, Nəzrəngildə gözləyirdim, suyum qutarsın, komportu içim orada. O düzgün deyil, 2 dənə qoyulmalı idi. Bu bir. Çəngəl, bıçaq, qaşıq. Birincisi qaşığın orada, yəni biz şorba içmirdik, orada artıq idi o qaşığın olması. Yerləri səhv idi, sol tərəfdə çəngəl, sağ tərəfdə bıçaq olmadı, amma bir sözlə, süfrə düzümü xoşuma gəlmədi. Masada çox əzi idi, hədsiz dərəcədə əzi idi. Yeməklərə gəldiyində pomidorun dadına baxdım, şit idi, amma xoşuma gəldi. Onu, bir dənə ona görə mən vermişəm. Bəs piroqu? Piroq mən yəni orada da qeyd elədim ki, şəkəri çox az idi, mən ondan yemədim. Bəli. Amma mən, məsəl üçün, bazarlıqdan tutmuş çox dəqiq bazarlıq eləmişdi. Gəldiyi mətbəxtdə çox səliqəli iş görürdü, xoşuma gəldi. Orada mənim üçün mahnı oxudu, ariya oxudu, mən əyləndim. Masa arxasında qızlar əyləndi, gitara da çaldı, hamınız oxudunuz. Bu qarşılanma deməkdir. Bəli, ola bilər ki, süfrədə bir-iki nəsə nöqsan olsun, amma mən yeməyini çox sevdim. Çox dadlı idi, mənə elə gəldi. Bəli, mən bəyəndim onun badımcan pomidor dolmasını. Yəni, ilk dəfə idi edirdisə, ya 5 dəfə də edirdisə, fərq etməz. Yaxşı eləmişdi, piroqunu da çox sevdim. Mənim xoşuma gəldi, piroq mənə gəlir, kehli olur. Ona görə də mən yüksək bal verdim, 5 verdim mən Nəzrinə. Və ümumi nəticə Nəzrin də 15 xal toplayıb. Zərfimizi bağladıq. Və əsas kulminasiya nöqtəsinə gəlirik. Mənə çox maraqlıdır Elmira xanım nə deyəcək. Hamısını eşidəcəksiniz. Baxın. Hamınız öz fikrinizi söylədiniz. Biri-birinizin süfrəsi haqqında mən hamını dinlədim. Birinci Nuraydan başlayaq. Nurayın qarşılamağı mənim xoşuma gəldi, mən dedim sizə. Süfrəsi düzdür, sadə idi. Ən azından bir iki dənə onun üstünə çiçək ata bilərdi. Ya nəyinəsə bir yüngülvari bəzək vura bilərdi, bunu eləməmişdi. Onun mətbəxi ən azından təmiz olmuş. İdeal idi. Bəli, mən bunu bəyəndim. Salatını bəyənmədim. Bir də qüsur bir sizinə dəydi. Salat deyilən bir şeylər götürülmür süfrədən. O qalır ortada. Sən yeməyi təqdim elə. Bəlkə mən yenə salat yemək istəyəcəm. Bax, bu sənin qüsurundur. Sonra çörək qoymuşdun süfrəyə, düzdür, bəli. Amma təqdimat olmadı. Bəli. Bu da sənin qüsurundur. Sonra stəkanlara su təqdim eləmədi. Ən azından sən soruşub, kim istəyirdisə onun üçün su verə bilər. Bu da sənin qüsurun. Bu da sənin qüsurların. Gəldik ikinci... Alina. Alina idi. Alina, sən mətbəxtdə çox səliqəsiz işlədin. Düzdür, yaxşı qarşıladın. Amma mətbəxin qətiyyən mənim xoşuma gəlmədi, çünki çox dağınıq, çox səliqəsiz bir vəziyyətidir. Hətta sən o dəsmalları ki, gətirib süfrəyə qoyacaqdın, onlara əyaq altına atmışdın. Kimlərsə də onu tapdalamışdır. Biz göstərəndən sonra sən onu yığdın, süfrəyə qoymadın. Halbuki o hazırlanmışdı süfrə üçün. Gəldi sənin süfrəyə, bəzəyə. Belə düzdür, bəzi qüsurlar var idi, amma deməzdim ki, elə böyük qüsurlar var idi. Amma yeməyində çox böyük qüsur var idi. O yayla şorbasını ki, sən pişirmişdin. Onun o qədər un vurmuşdun ki, una, o bilinmirdi ki, bu qatıqdı mı, un şorbasıdı mı, xaşıldı mı, bu hiss olunmurdu. Yəni, bilməyən adam seçməyəcəkdi. Bu qatıqla pişirilib, yoğurt demək istəyirəm ha, bu qatıqla pişirilib, yoxsa unla pişirilib. O ki, qaldı sənin badımcan kebabına. Badımcan kebabını o cür eləyirlər. Amma sən o əti gözəl yoğurmadığın üçün, o badımcanların arasına qoyduğun ətlər küftəcik olmuşdu və duzlu.
kızım, niye ağlıyorsun? Biraz da yoksullaştım. Yani heyecandan oldu bu Eybi hatalarım. Kusurlar mı deyirse bu yaxşıdır. Sırğa elə. Yapmamam gerekirdi yani. Ağlama, ağlama. Bu da senin mətbəxin. Sonra geldik biz Aysel'in evine. Aysel'in karşılamağı benim qəti xoşuma gelmedi. Orada yoktu, Aysel yoktu. Ay kızım, ben senin evine gelmişim. En azından sen bana bir münasibet gösterebilirdin. Demirəm, kaçaydın üstüme, atılaydın kucağıma. Yok, en azından bir münasibet, hoş gelmişsiniz. Ay ne bileyim, ben orada hatta oturanlarla da salamlaşırdım. Münasibet göstermeliydin. Sen göstermedin bu münasibeti. Sonra geldik senin döyüğüne. Hamının hoşuna geldi senin döyüğün. Ama senin döyüğünü sen özün eləməmişdin. Kimse bulamışdı onu. Tapşırmışdın ki kimse bulasın ve özün gedib başka işine məşğul olmuşdun. Belki səhv deyirəm. Bir dəfə qarışdırmışdım. Döyüğü bir dəfə qarışdırmaqla başa gəlmir. Bu bir. Bu bir. İkinci də. Küftə eləmişdim. Sən harda? Hə. Mən onu küftə ona görə deyirəm ki, o qədər balacaydı ki, küftəciklər. Kapeciklər. Hə. Mən onu saya bilmədim. Püre eləmişdim. Ay kızım, o püre idi. O en yaxşı diri kartof koysaydım ondan yaxşıydı. Mən özüm çengəlimle gözəl gözəl əzərdim. Hiç olmasa o içinin düğünləri kalmazdı. Bu da senin yemeğin. Qəti bəyənmədim. Saadətgildə mən baxmadım hərçəndə onun mətbəxinə. Mətanət xanım baxmışdı. Necə idi Mətanət xanım? Belə bütün işləri səliqəli görürdü. Aha. Bir nüansa toxundum mən, özünə də göstərdim ki, bütün işləri yekunlaşdırandan sonra o sobanın içi mütləq təmizləməli idi. Yağ sıçramışdı. Yəni bunu yadınızda saxlayın ki, həmişə el olur. Qarşılamağı xoşuma gəldi, ən azından bir gülə-gülə qapıya gəldi, xoş gəldin dedi. Süfrəsi də belə deməzdim ki, pisdi. Əla da deyildi, düzlük qüsurları vardı, duz qabı qoymamışdı. Mərci şorban çox gözəl alınmışdı, bəyəndim. Düzdür, kartofda bir balaca duzluluq vardı, ətdə də şişlik vardı. Mən ona bir sürü özdə çox qurutmuşdum əti. Bu da sənin bir qüsurun oldu. Gəldik Nəzrinə. Nəzrin qızım, yadında saxla. Evə qonaq gələndə birini mahnı oxuya-oxuya. O birini də belə də, da sən də gəlibsən, gəl eləmirlər. Heç vaxt elə şey eləmirlər. Qonaq arasında insanlar fərq qoymur. Madam sən çağırıbsan, mən də gəlmişəm. Mən dəvətsiz müsafir deyiləm. Qarşılayanda mənə də bir münasibət göstərməliydin ki, ən azından xoş gəlmişsiniz. Qaldı yeməklərinə, xoşuma gəldi yeməyin. Çox yaxşı pişirmişdin, yəni sənin yaşına görə, naşılığına görə yemək əlaydı. Pirokum əlaydı, düzdür. Hərçəndə Nuray deyir ki, şəkəri azıdır, o pirokun ölçüsü var. Bu qədər. Ay, gəldik əsas məsələyə. Bugün yaylıq. Çok sağ ol Emre Hanım. Çok sağ ol, teşekkürler. Sen de sağ ol. Aslı Feden, oturma. İkinci yaylık. Saadete çatacağım. Buyur. Tebrik ediyorum. Çok sağ olun. Buyurun. Buyurun.
kızım, hə, keçsə də az. Üçüncü yaylı. Nəzir. Nəzir. Gözləmirdin. Amma yeməklərin gözəl idi. Elmira xanım o qədər ədalətli qərar verir ki. Çox sağ olun. Çox sağ olun. Siz də mətanət. Bu qədər qızlar. Bugünkü bu qədər. Yəni, bir həftəlik bu qədər. İndi mən xahiş edirəm, yaylı qalan qızlardan özlərinə bir alqışlar gəlsin. Alena da alqışdı. Alena, pis oldun, elə mi? Nə olar, düz edin. Yox. Sabada o alacaq. Yəni, hak etmişlər, almışlar. Bəli. Tabii ki, kırılmamışlar. Emrah xanım, çox sağ olun. Siz də sağ olun. Çünki ən bizi həyəcanlı anı siz yaşadırsınız bizə ki, görəsən kim alacaq bugün? Bugün üç qızımız. Səadət, Nuray və Nəzrinin oqbamanı ki, gözləmirdim bu cür sakit qızdan belə bir reaksiya. Xoş oldu bizə, amma elə bilməyin ki, alışmışıq ki, yaylıqdan sonra evə gedirik, xeyir. Proqram hələ davam edir. Beş gəlində birazdan nələr olacaq, hamısını görəcəksiniz. Kanalı dəyişməyin. Niyə gəlmişik bura? Çünki bizim ötən belə deyək də, mövsümün qalibi olan Süsənin mebelini təqdim etməyə. Süsən, necəsən qızım? Çox sən yaxşıyam, siz necəsən? Yaxşısan, arıqlamısan. İsmaila burdan çoxlu salam göndərən valideynlər və burdan salamlayıram. Təşəkkür edirəm ki, bu cür gözəl bir xanım böyütmüsünüz. Həqiqətən çox tərbiyəli, yerini bilən bir qızımız. Bizim çox gözəl iştirakçımız idi. Süsən, mebelin xoşuna gəldi. Bəli, çox gəldi. Mən də xoşuma gəldi. Hətta Bursa mebelində bizə, belə deyək də, ixtiyar verdilər ki, seçim edək. Hansını bir neçə mebel təqdim etdilər, amma bizim məhz bu mebel daha çox xoşumuza gəlir. Ona görə də təşəkkür edirəm buranın rəhbərliyinə. Zövqlərimiz üst-üstə düşdü. Burada çox zövq demişkən, Bursada çox zövqlü mebellər var. Gəlirsiniz mebel şəhərinə, buradakı mağazalara baş çəkirsiniz. Dünyanın hər bir yerindən və eləcə də yerli istehsalımız olan mebellər harada? Bizim ev mebel şəhərində. Beləliklə, bizim verilişə baxanlara nə deyərdin? Hərdən deyirlər ki, rayona getmişəm İsmailada, deyirlər ki, ay Süsən, doğrudan orada mebel verirlər, doğrudan orada elə yarışmalar var. Bizdə yalandan, palandan heç nə yoxdur. Hər şey göz qarşısında. Eşidək səni. Bütün xanımlarımıza, necə deyərlər, artıq evlilər də qatıla bilər, subay qızlarımız da qatıla bilər. Hamısına məsləhət görərdim ki, yəni qatılsınlar. Həm öyrənirlər, həm qazanırlar, həm dostluq qazanırlar. Çox gözəl bir verilişdir, həqiqətən. Mən qatıldığıma çox sevinirəm. Yəni, bütün qızlara məsləhətim odur ki, yəni qatılsınlar və şanslarını sınasınlar və öyrənsinlər. Təşəkkür edirəm. Bu da sənə Bursa Mebel Salonunda bir çiçək. Həm də sizlə. Həm də məndə. Və salam, siz də gəlin, həm bizim ev mebel şəhərini gəzin, həm alın, aparın evinizi bəziyin. Bu da. Biz indi 5 qızla, elə Tamila xanımdır, qızlardan heç fərqlənmir, hamımız buradayıq, bəli. Yaylıqdan sonra baxıram ki, Səadətin, Nurayın, bir də Nəzrinin gözləri şıldayır, amma göz yaşlarına hakim ola bilməyən Alena hətta kənarda da məsələn ağladı, pis oldu ki, bugün yaylıq ala bilmədi, amma sən ruhdan düşmə Alena.
Yəni tabii gördüyün işlərə rəğmən qazanacaqsan. Bunu heç dünya aləm vecinə deyil, deyil iş. Neymə gərəkdir mənim uyarlıq? Elə fikirləşirsən yoxsa necə? Lazımdır. Günlərimiz qabaqdadır, amma cümə gününə qədər çalışın ki, qızlar yaylıq ala biləsiniz. Yoxsa cümə günü beşinizdən biriniz yarışı tərk edəcəksiniz. Belə, Tamila xanım, necəsiz? Sağ ol, əzizim, siz necəsiz? Biz də yaxşıyıq, yaxşıyıq, darıxmışdıq öz mətbəximiz üçün. Deyir, hara gedirsən, get yenə öz otağın, öz çarpayın, öz mətbəxin, bəli, öz qabımız, öz qaşığımız. Uy, uy, qadasın olduğumuz üçün darıxmışdım. Belə, qızlar. Bəli. Bugün biz belə nəzərə aldıq ki, sizin bu xəmir işində də əl qabiliyyətinizi sınayaq. Niyə? Çünki siz verdiyiniz qonaqlıqlarda heç birində xəmir işi yox idi. Mən başa düşürəm ki, buna vaxt lazımdır, vaxt gedəcək, 2 saat ərzində bunu çatdırmaq lazımdır. Amma ebi yox, burada bilmədiklərinizi də öyrənəcəksiniz. Mən bilirəm ki, Nəzrin bizim iştirakçımız olub, xəmirlə heç arası olmadı. Keçən dəfə də yarışmada nəsə bir məşq elədi, yoxsa elə-elə burada qaldı. Qaldı. Amma o qaldığı yerdən davam edəcək, bəli. Nuray, sən necə bacarırsan, xəmiri bacarırsan, Səadət, necə yardım? Kartuşkanı ilk dəfə idi qızardırdım, nə xəmir xoraya, ay Mətani xanım. Alina, türklər sevir xamurla oynamağı. Hə, sonra? Amma bizim evdə fazla tatlıyı sevmədikləri için, yəni hamur işi ilə fazla aram yox, ilk yox, tək, dəfə yapıram. Yox, bir dəqiqə, tək elə şirinət pişirmirsən ki, xəmir Koreyla. Yəni, sizdə sevmiyorlar. Sizdə mantı deyirlər, nə bilim, xingəl eləmirsiniz siz. Evet, ərişdə eləyirsiniz. Yox. Ərişdə görmüsən? Yəni, yoğurt, sarımsaq olduğu için fazla yenilmədiyizdə daha çox acı yemək lazım. Yox, yox, yox. Bizim bu ərişdəmizdə qatıq sarımsaq olmur, əzizim. Bunda, bak, bu cür lobi olur, eləməmsən. Onda sən ağzının dadını heç bilmirsən ki, ay Alena. Gör, necə gözəl indi yeməklər pişirəcəksən, öyrənəcəksən. Hətta mən əminəm ki, gedəndə artıq özünün bir mətbəxvi açacaqsan. Alena Azərbaycan xorəkləri ilə. Bir də gördün, müştərilər gəldi. Bax, pul qazandın. Nəyə pisti? İnşallah. İnşallah, əlbəttə inşallah. Bugün bizim qızlarımız ərişdə eləyəcək. Sulu xorəklər üzrə rekordsmen olan Aysel isə ümumiyyətlə deyir, ona olan şeydir, hə? Heç də Tamila xanım, bugün görəcəkləriniz var. Çünki 4 qız, necə ki düzlənib, bəli, heç nə bacarmırlar. Yəni, nə mənada? Bu sahədə naşıdılar, xəmir məsələsində. Bizim də məqsədimiz qızlarımıza öyrətməkdir. Az sonra hər bir şeyi görəcəksiniz, nə, necə, nəyi hara qatacaqlar, nə edəcəklər. Amma mən bir məqama toxunmaq istəyirəm. Buyurun. Deməli belə, bizim İnstagram səhifəmizə ürək sözlərinizi yazırsınız, ay belə yaxşı eləyirsiniz, biz də çalışdıqca oxuyuruq, bizə çox xoşdur. İnstagram səhifəmiz isə Beşkəlin ATV, belə gedir və yazın, bizə artıq evli xanımlar da qatıla bilər, qoşula bilər, öz fikirləriniz, rəyləriniz, nə fikirləşirsiniz, nə görmək istərdiniz, bütün bunlar barədə mütləq İnstagram səhifəmizdə qeyd edin. Bu yaxınlarda bizim Beşkərinin İnstagram səhifəmizi, səhifəni, verilişin səhifəsinə dağıtmaq, məhv etmək. Bu kimə gərəkdir, bu kimə lazımdır? Amma indi kimə lazım olubsa, mənə elə gəlir ki, o çox yanlış bir hərəkət etdi və çox zəif insandır. Həmişə zəif insanların qarşısına güclülər çıxır. Və biz, Sahib Rızaev, bu bizim IT mühəndisdir. Mən təşəkkür edirəm sahib sənə, əzizim. Çünki bax, bu cür insanların səyi, o gözəl dostlarımızın səyi nəticəsində Beşkərinin İnstagram səhifəmiz yenidən bərpa olundu. Belə əvvəlki izləyiciləri ilə birgə. Mən təşəkkür edirəm. Amma İnstagram səhifəsində sahib Sabo, Sabo Rızaev, bax, belə gedir, bu adda gedir. Belə. Çox sağ olun qızlar, diqqətlə mənə qulaq asdınız. İndi o diqqəti yönəldin Tamila xanıma. Çünki ya, bir dənə işi səhv etdiniz, heçinə. Ciyərlərini çıxardın, ciyərlərini çıxardın. Bax, qızlar, adıma 2 kümçə bunu getirin. Yumurtanı əlavə elədim.
duz da əlavə eləmişəm. Yumurtanızı həll eləyin. Bir də əlimə baxın, sonra yuğurarsınız. Dedim ki, xəmirimiz balacadır, xəmir çox yuğuranda, tez-tez belə çilib, belə-belə eləyirsən, həlləyirsən. O, yox, o, elə bir dən, belə bükdələ, belə-belə eləyir, tarsın, çıxsın, geçsin, xəmiri alın. Ardıcılıq odur ki, kündəni tutmuşuq, yayıcıyıq, ondan sonra da əlişdə, xəmiraşı da. Əlişdə də deyilə, xəmiraşı da deyilə, onu kesicilik. Kesib qoyacaq yuxayanın üstündə qalsın, biraz özünü tutanacaq. Başlayacaq yax soğanımıza. Yax soğandan sonra da soğan əlavə edəcək ətimizə. Sürtkəcdən çıxartacaq soğanımızı, bəli. Ondan sonra xırda küftələr tutacaq, tökəcək. Bunu yax soğan eləyəndən sonra su əlavə edirik qazana. Bizim tarlanın pomidorlarından istifadə edəcək yax soğana. Su əlavə edəndən sonra xırda küftələri tökülür. Küftə bir burun pişəndən sonra bir 10 dəqiqə. 10 dəqiqədən sonra da əlişdən əlavə edəcək onu. Bir kaşıq pomidor tökürsən, bir kaşıq da sokumu. Soyu da olsun. Bu da bir sən elə 40 duz bir kaşıq. Bir kaşıq bundan bitdi. Bir dənə də. Nə də sizdə, nə də Tamila xanım bunlarda problem. Nəyi bacarmırlar ki? Hə? Hə? Ay Tamila xanım. Yaxşıdır, hay can. Nəyi bacarmırlar, əsəbləşmirsən? Əsəbləşmirəm, deyirəm dəqiq diqqətlə qulaq asın. Yax soğan eləmək sizə belə çətin gəlir. Bu nədir belə? Ver görüm bura. Hələ qoy soğanı qurusun, mən deyərəm sənə. Nəzrin, sən birinci dəfə deyil ki, buradasın. Hə də? Bu nədir qızım? Bu istəyirsən sən pomidoru nə? Ay qız, indi əriyib deyəcəm. Bax, bu nədir? Sən nəzarət eləmirsən ki, bu qaralır, bu yanır. Bax, bu nədir? Deyirsən ki, sobamda eləyə bilmir. Gördün ki, yanır, tez götür və deyirsən ki, mənim sobamda problem var. Sənsə qoymursa, bu kül olub. Və salam, sənin bugünkü xorəyin oldu heç nə. Çünki biz icazə verməyəcəyik ki, sən bir də başlayasan. Yaxşı qızım, belə eləmə. Görsən necə nəzarət eləyir. Bax, gözləyir. Sən başlı başına bıraxmısan bunu, tamamilə unutmusan. Ola bilməz. Sən görsəydin ki, bir az yanır, ki, üç dənəsi yanır. Bax, birdən kül olmadı ki. Sən tez götürərdin, deyərdin ki, mənim soğanım yanır. Yanıqlardan bir-ikisini götürəcəkdin. Belə vəziyyətdə xorək pişirmək mümkün deyil. Həm soğanı zay elədin, həm yağı zay elədin, həm ümumilikdə bugünkü işi ver. Sən yaxşı soğansız eləyəcəksin. Belə, ümumilikdə bugün vəziyyət bizdə biraz gərgin oldu mətbəxtdə. Bilmirəm, niyə Nəzrin özünü itirdi? Çox heyif, çox heyif, çox heyif. Sevindim deyəsə, bugün Elmirə xanımdan yaylıq qazandım. Elə geçsə, bala, qorxuram Elmirə xanım verdiyi yaylığı səndən geri alsın. Hər şey ola bilər. Nəzrinin böyük bir qəza baş verdi mətbəxtdə. Soğanı yandı, biyabırçılıq. Qızların hamısı yemək üçün o qədər danışırdılar ki, mən özümü itirdim, soğanıma diqqət yetirə bilmədim, yandırdım.
Əlimizdə xəmir aşımız hazır oldu Elmira xanım. Bəli. Amma çox çətinliklə qızlar bugün, hamısına şamil edə bilmərəm. Amma bir neçə qız, məsəl üçün, mən Səadəti götürüm. Səadət ilk dəfə edirdi, amma çox sakit, çox sərbəst, çox rahat şəkildə bu yeməyin öhdəsindən gəldi. Çünki mən müşahidə edirdim. Nəzrin isə 5 gəlində ola-ola hər şeyi tanıya-tanıya, hətta çəngələ, bıçağa belə bələd olan qızımız fəlakət. Soğan elə yandı ki, qap-qara. Sən nə edin sonra? Soğansız pişirdin təzdən də. Çünki vaxt yox idi, biz də səni gözləyə bilməzdik. Ümumi məlumat verdim. Bilirsiniz ki, məlumat üçün deyim ki, əvvəl bu yox idi bizdə 5 gəlində. Artıq qızlar öz yeməklərinin dadına baxacaqlar, sonra rəqiblərinin. Amma bu yeməyə görə də onlar rəqiblərinə xal verməli olacaqlar. Hələ isə başlayıq Nuraydan. Nuray gətir Elmirə xanım. Baxsın dadına, tamına, görək vəziyyət necədir. Nəzrin, özüm istədim ki, belə yağlı olsun, hə, yeməyin. Çox yağlıdır bu. Hə? Özüm belə bəyənirsən, yəni sən evdə belə eləyirsən. Niyə cavab vermişsin qızım? Mən bu yeməyi heç vaxt eləməmişəm deyə bilmirəm. Yox, yağının dərəcəsini soruşuram mən. Sətəmla xan demədi, yağ nə qədər? Demişəm, o da 3 qaşıq. Duzda deyə bilərik ki, ağız dadınıza uyğun eləyin. 3 qaşıq dedim. Hə, amma yağda əlbəttə təzələməlisiniz. Siz birinci öz yeməklərinizin özünüz şəxsən dadına baxacaqsınız və sonra rəqiblər və xal verəcəksiniz. Tutalım ki, Nuray 4 qızı, Nuray yazacaq, hatta bir-bir Nəzrin bu qədər, Səadət bu qədər, Alena bu qədər, Aysel bu qədər. Yəni, qayda qanunu da deyirəm ki, sonra deməyin ki, anlamadıq bir şey. Tamila xanım, çox sağ olun, Nəzrin. Sizin və əziyyətiniz çox oldu. Səhərdən ayaq üstə, siz də təşəkkür edin. Tamila xanım, mən də sevinirəm, öyrənirlər qızlar. Əlbəttə. Belə. Birazdan nə baş verəcək, kim kimə neçə xal verəcək, ay belə beşlik bəyənib iki xal yazanlar da olacaq. Yazanlar da olacaq. Bir yazanlar. Hər bir şeyi görəcəksiniz, baxın. Qızlar, baxın yeməklərimiz hər adı bir cür alınıbdır, rəngi falan. Nəzrində soğan yoxdur, bildiyimizə görə soğan yandı. Uzunla, uzunla. Xəmir yoğurmama. Yoğurdum, sənə bax. Yoğulmuşum ya, sən ona bax. Nə qızım? Canım, bilməmək deyil, öyrənməmək ayıb. Buradan baxarım, mən öyrəndim. Valla belədir, daha güzəl. Sən evlisən, mən ilk dəfə yaptım. Evli insan çoxdan bilməlidir. İstədiyim zaman yaparım, səni ilgiləndirmə. İstədiyim zaman da öyrənirəm. Amma mən görsən, nə gözəl bir şey. Ya, biri git artist. Alina'nın yeməyini heç bəyənmədim, çox duzsuz idi. Heç elə bil, ümumiyyətlə heç duz atmayıb. Həm xəmiri heç yaya bilmirdi. Və mən qızların bişirdiyi yeməyə görə indi balımı verəcəm və heç kim məndən inciməsin. Kimin yeməyə nəyə layiqdir, o qiymətdə verəcəm. Sən də şiddim. Duzu azdır. Bir suyuna tekrar bir bakalım. Baxdım mən, duzu azdır. Ətində də duzu azdır. Bir bax, nə qədər baxacam. Deyərdim, özümlə bərabər olacaq qədər səadətdə idim. Çünki doğranışı falan hamısı çox bəyəndim. Alenaya gəldikdə isə Alenanın xəmiri yaya bilmədim, doğraya bilmədim. Onlar hamısı böyük bir problem yaratdı. Təbii ki, onun balını yəni yazdıqda nəzərə alacam. Və buna olaraq bütün 4 dənə qıza verəcəyim xal. Alena da o qədər şiddir. Alena, bir dənə bir şey deyim.
Bax bir dəqiqə qızlar. Qızlar həqiqətən. Bir dəqiqə bir söz deyim. Biz mən hamıya işləyə-işləyə baxırdım. Qarşısındakı olan səliqəyə. Mən danışıram, üzr istəyirəm. Mən danışıram. Evet, sən kimdən? Səadət, bir dəqiqə. Məndə çox xoş gəlir. Əti hazırlayanda onun duzuna, sitotuna baxanda dadına baxarkən əti əslində baxdı dadına, sonra təzədən içinə atdı. Alena, Alena da bəyənmədim. Nuray'da da duzu biraz artıq idi, amma çox bəyəndim. Qızlar, sizə verdiyim qiymət, yəni nəyə layiqsiz onu verəcəm. Sənə xəmirə kömək olundu, xəmirin səhv alındı, xəmiri yaya bilmədin, xəmirin doğranışında. Tamam, doğru. Məsələ bax, yəni əslində bu belə doğranmır. Soğanı doğramsam. Yəni qısa-qısa. Bundan sənə necədə bilmirik. Və rəngi, yağı, yəni mənim açıq ürəyimi vurdu. Səadətin yeməyini bəyənmişdin. Onda da biraz duzu çox idi. Alena da biraz duzsuz idi. Həm də yağı biraz duru görünürdü deyə çox səliqəsiz görünmüşdü, amma nə qədər olmasa biraz duzu var idi. Kim necə bişirdisə, onlara layiqli bir bal verməyə çalışacağam. Heç kim deməsin ki, mən ilk dəfədir yemək bişirirəm. Nə bilim, mən birinci dəfədir mətbəxə girdim. Birinci dəfədir necə alındı? Yəni, birinci dəfənin adını çəkmək lazımdır. Ən azından Toma xanım bizə göstərir ki, pəsə bunu doğrayaq, bunu belə eləyək. Birinci dəfə sayılmı bax o? Amma demək ki, eli yatqınmış, bəlkə onun eli yatqın deyil, bəlkə benim elim yatqın deyil hamur işləyək. Yox, sənin eli yatqın olmayan başqa yeməyin, onu mənə sən yarışmadasan, mənə aidiyyəti yoxdur. Biz də hamımız hepimiz düşünməmişsiniz. Yarışmağa gəlmişsənsə, mənlə bir hüququda özüqü görürsünsən, birazcık beceremedim. Kimseden yardım al, yani yardım derken kimsenin hamurunu alıp kullanmadım. Kendi hamurumu en sonunda yapabilip yani yaptım, koydum. Nuray'a gelince Nuray'ın yemeğini ben birazcık tuzlu buldum. Diğer geri kalan her şeyini beğendim. Saadet'in yemeğini birazcık tuzlu buldum, yağlı buldum. Nezir'in yemeğini yağlı buldum. Tuzu falan bence yerindeydi. Aysel'inkini beğendim. Birazcık daha bence hamurun pişmesi lazım. Yani diğer tuzu falan yağı yerindeydi. Şimdi herkese adaletli bir şekilde hak ettiği puanı veriyorum. Ay, bugün bizim yaylıqda çox gərgin anlar yaşandı. Bugün tam fərqli bir ab-hava oldu. Bəlkə də 2 il ərzində heç vaxt belə gərgin, mübahisəli yaylıq keçməmişdi. Bu hamısı qızların iddialı olmağından irəli gəlir. İddialı olmaq yaxşıdır, rəqabət aparmaq yaxşıdır. Yəni, bilirsiniz, biri var rəqabət, biri var biri-birinə paxıllıq. O paxıllığı istəmirəm olsun onlarda, amma arada hiss edirsən ki, nəsə var, nəsə var. Və burdan qızlara demək istəyirəm ki, əzizlərim, rəqabətiniz sağlam olsa, irəli gedə biləcəksiniz və hər dəfə də Elmira xanımdan yaylıq qazanacaqsınız. Məsələn, bugün üç qızımız Nəzrin, Nuray və Saadət fərqləndi, Alena gözünün yaşını tökdü, Aysel də ki, heç nə, altdan-altdan belə süzdü. Sabah nələr baş verəcək, bunu demək çox çətindir. Çünki sabahki tapşırıqlar da bugünün işinə dəlalət edir. Yəni, mətbəxtdə görülən, bişirilən xörəyi biz sabah müzakirə edəcəyik. Beləliklə, sabah nələr olacaq, hamısını görəcəksiniz. Sağlıqla qalın, özünüzə yaxşı baxın və vaxt eləsəz mütləq, mütləq Neftçilər metro stansiyası yaxınlığında yerləşən X-Lady mağazasına gedin. Deməli, orada gözəllik salonu da var, X-Man də var, X-Baby də var. Bir sözlə, özünüzü, rahatlığı X-Lady-də tapın.